Bəli, yeni bir həftə və xoş gördünüz. İnşallah bu həftə ərzində də önəmli məlumatları sizə çatdıracaq. Bununla bağlı həmkarları müxtəlif mövzularla təşrif buyuracaqlar. Artıq bu həftənin sonuna qədər məlumdur ki, hansı söhbətlər edəcəyik sizlərlə. Çox müraciətlər var, onların içərisində seçirik. Müxtəlif çalışırıq rəngarəng mövzular olsun və müxtəlif mütəxəssislər dəvət edirik ki, hər sətkidə mövzuları burada sizlərlə müzakirə edək. Bütün hər kəsin maraqlarını əhatə etməyə ən azından çalışırıq və bütün bu bir saatımızı sizə həsr edirik. Düşünürəm ki, bununla bağlı sizin də bizim burada aldığınız faydalı məsləhətlərdən faydalanacaqsın sözün əsl mənasında. Tibbi maariflənmədən söhbət gedir. Bugün nələrdən danışacağıq? Anonslara diqqət. Müasir kosmetologiya. Yeni inyeksiyon kosmetologiyada yaşlılığın qarşısını necə almaq olar? Hansı prosedurlar zərərsiz və tam ağrısız icra olunur? Bütün bunlar haqqında həkim kosmetoloq Aytən Seydova danışacaq. Hiperaktiv uşaqlar və onlarla düzgün davranmaq bacarığı, diqqət dağınıqlığı və onun yaranma səbəbləri, dəcəllik yoxsa davranış pozuntusu, inadkar uşaqlarla necə davranmalı? Bütün bunlar haqqında Aygün Hüseynova danışacaq. Həftə içi 5 gün. Doktor Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, biz davam edirik və proqramın birinci yarım hissəsinə ayırdığımız zaman artıq başladı. Beləliklə, proqramın birinci yarım hissəsində biz anti-age kimi bildiyiniz, yaşlanma əleyhinə deməyək, yaşlanma var bir fizioloji bir prosesdir, amma bunun təzahürlərinin aradan qaldırılması yönündə kosmetologiyada baş verən yeniliklər var və kosmetologiyada bunun üçün görülən xüsusi işlər var. Bundan bəhs edəcəyik proqramın birinci yarım hissəsində əlbəttə ki. Diqqətli olun və sizlər də gözəlliyinizin qədrini hər halda bilirsiniz. O bir mahında da deyir, gedər ay qız, bu gözəllik sənə də qalmaz məsələsi. Qalar, bal kimi də qalar. Artıq o dövr deyil, o zəmanə deyil. Yəni, çirkin xanım yoxdur, baxımsız xanım var, deyirlər hər dəfə. Nədən olmasın, qarşıdan yay gəlir, dəriyə qulluqdan söhbət gedəcək. Yaşa bağlı olaraq dəriyə qulluqdan söhbət gedəcək və müəyyən kosmetik qüsurları olan insanlar da əgər kosmetologiyada onun həlli varsa, əlbəttə ki, onlar da müraciət edə bilərlər. Beləliklə, 404-11-79 telefon nömrəsinə burada görürsünüz. Zəng edin və sualınızı səsləndirin. Biz sizə studiyamızdakı qonağımızı isə təqdim edirik. Beləliklə, Rena Estetik Mərkəzdən, Rena Beauty Estetik Mərkəzdən dəvət etdiyimiz kosmetoloq Seydova Aytən xanım. Xoş gəlmişsiniz, Aytən. Xoş gördük. Təşəkkür edirəm dəvətinizə görə. Bir də sabahki bayram münasibəti ilə xalqımızı təbrik edirəm və bugün mən istəyirəm sırf qocalıq necə baş verir və biz onun qarşısını necə ala bilərik, o mövzunu, o haqda danışaq, o barədə danışaq. Yəni, qocalığın baş verməsi, qocalığın getməsini biz hamımız bilirik ki, bu genetik qoyulmuş prosesdir və bu olmalıdır. Amma ki, bu necə baş verir? Yəni, bunu mən istəyirəm elə bir dildə danışam ki, bizim pasiyent xalqımız, xanımlarımız başa düşsün və anlasınlar ki, hansı proseslər baş verir burada. Məsəl üçün, qocalıq indi hal-hazırda yeni, belə deyək də, tibdə təsdiqlənmiş odur ki, məsələn, foto yaşlanmadı, xrono yaşlanmadı və yaxud da gluko yaşlanmadı. Mən istəyirəm bunları aydınlıq gətirəm. Düzdür, egzogen və endogen faktorlar var ki, hansı ki, daha, belə deyək, çox irəliləndir bizim yaşlanmağımızı. Yəni, endogen dediyimiz açıqlamasını verir, daxili xəstəliklərə bağlı olaraq baş verən qüsurlar və egzogen dediyimiz xarici amillərdən qaynaqlanır. Məsələn, biz yaşlanırıq. Bizim hal-hazırda həyat indiki zamanədə bizim xanımlarımız bir stresin içində yaşayırlar. Yəni, stres özü çox belə böyük faktordur ki, bizim yaşlanmağımıza belə el arasında belə bir söz var ki, ağ gün adam ağardır, qara gün qaraldır. Həqiqətən də belədir. Yəni, stres faktoru
çox tez yaşlanmağa doğru aparır. Amma burada yine deyək foto yaşlanma. Foto yaşlanma bizdə ümumiyyətlə genetik qoyulmuş bir prosesdir və burada nələr baş verir? Burada sümük kütləsinin müəyyən yaşdan sonra, məsələn 25 yaşdan sonra bizdə endokrin sistemin, ümumiyyətlə immun sisteminin zəifləməsi başlayır. Yəni ona görə də istər-istəməz getdikcə bizim bunlar bütün orqanlarımıza təsir edir və sümük kütləmizin yığılması, əzələ kütləmizin yığılması və burada ən önəmli faktordur. Məsələn, hal-hazırda konturnoplastikada, yəni kosmetologiyada çox istifadə olunur konturnoplastika. Amma mən burada bugün istəyirəm sırf dərini müalicəsi. Yəni, nəyə görə sırf dərini müalicəsi? Çünki konturnoplastikanı hamımız eləyə bilərik. Amma dəri ilə işləmək biraz çətindir. Çünki bu artıq hüceyrə səviyyəsində iş gedir və bu bir neçə, məsələn, konturnoplastikada pasiyent gəlir, biz baxırıq, dolğulardır. Dolğu filler, yəni hialuron turşusu. Biz o dolğuları edirik, məsələn, burnunun formasını dəyişir, ya yanağının formasını, ya çənəsini, məsələn, biraz uzatmaq istəyir, formaya salmaq istəyir. Burada biz bu işləri 5 dəqiqənin içində görürük və yola salırıq. Amma burada belə bir şey var. Baxın, sümük kütləsi azaldı, əzələ kütləsi azaldı və burada pi paketləri əsas bizim üz formamıza belə deyək də öz özəlliyini göstərən hər insanların üz, məsələn elə xanımlarımız var, üz yanaqları biraz topuşdu, elə xanımlar var, əksinə yoxdur. Yəni bunlar çox vacibdir bu pi paketləri və burada nələr baş verir? Bu sümükdən dərinin altına qədər olan septum, yəni bu saxlayan rus dilində üzr istəyirəm o sözü deyirəm, çünki tam dəqiq bilmirəm Azərbaycan dilində o sözü. Yəni septum sviyaskalar var ki, hansı ki bağlar. Sırf bağlar, bəli. Çox-çox üzr istəyirəm. Və bu bağlar sümükdən əzələyə qədər, sümükdən dəri altına qədər perpendikulyar şəkildə bizim bütün o ağırlığımızı, yəni əzələni, pi kütləsini öz üzərində saxlayır. İndi gəlin belə, mən indi istəyirəm bunu misal gətirim, belə bir misal gətirim ki, xanımlarımız bunu anlasınlar. Məsələn, biz paltar asırıq. Paltar asanda biz ip düzəldirik, təzə ipdir, biz bunun üstünə hətta yorğan belə atsaq, o çox yaxşı özünü saxlayır. Amma illər keçdikcə, biz bunu işlətdikcə, bu yer çəkiminə doğru sallanmağa başlayır və biz bir neçə ildən sonra onun üstünə bir dənə belə deyək də adi köynək də qoysaq daha çox sallanmağa başlayır. Və bu istər istəməz həqiqətən təsir eləyir. Bizim gravitasyon ptoz deyirlər. Yəni yer çəkiminə doğru əzələlərimizin pi kütləmizin axımının yer çəkiminə doğru və təbii olaraq da dəri də öz elastikliyini burada itirmiş olur. İndi baxın. Yaş artdıqca torpağa yaxınlaşırıq. Bəli, bəli. Allah uzaq eləsin, təbii ki, yenə də belə olur. Və burada biz nə edirik? Gəlirlər, məsələn, kosmetologlara müraciət edirlər xanımlarımız ki, bizə bura dolğu eləyin. Yəni, baxın, əgər burada artıq bağlar zəifləyibsə, biz bunun üstünə dolğu eləsək, daha da, yəni bir-iki aydan sonra bu daha da pis vəziyyətə düşəcək, elə deyilmi? Və bizim burada işimiz nədir? Biz kosmetologlarımız burada ən az azından dəriyə kömək eləyə bilərik. Necə edirik? Bax, məsələn, müxtəlif yaşlarda dediyiniz kimi sallanmalar, qırışlar, müxtəlif dəridəki o qüsurlar, müxtəlif səpkilərdən tutmuş ləkələrə qədər. Fəsilə bağlı olaraq, günəşə bağlı olaraq günəş ləkələri ola bilər və yaxud da ki, kökmələr tam tərsinə dəridə. Bir çox hallar var ki, bunlar qüsurlar yaradır. Qüsurlar əlbəttə ki, dəridən çox şey asılıdır. Məsələn, biz, mən bu mövzuya toxunmaq istəyirəm, yağlı, nəmli dəri və ya quru dəri. Bəli, bax, məsələn, bunu xanımlar bilməlidirlər ki, yağlı dərilər, düzdür, cavan vaxtlarında onlar problem yarada bilirlər. Nəyə görə? Çünki səpkiləri daha artır. Amma quru dəridə daha ideal, yəni cavan vaxtlarında daha ideal görünüş olur. Amma yaşlandıqca o quru dərilər daha çox qırışlanmağa başlayır. Amma yağlı dəri əksinə olaraq daha da yaxşı özünü göstərməyə başlayır və burada qırışlar az olur. İndi baxın, mən istəyirəm biraz azacıq da olsa tamaşaçılarımıza dərinin fiziologiyası haqqında danışam. Çünki onlar hialuron turşusu nədir və harada yerləşir bunu bilməlidirlər, onların haqqıdır. Baxın, bizim dərimiz özü, mən pi qatına ayırıram, yəni pi gipoderma, pi qatına danışmıram. Dəri özü derma və epidermadan ibarətdir. Epiderma bizim
gördüyümüz, yəni öz əllərimizi vuruq üst qatı. Epidermanın, bəli, epidermanın özü 5 qatdan ibarətdir və epiderma qatı dəyişkən qatdır. Məsələn, 28 yaşa qədər, 25 yaşa qədər xanımlarımızda yəni fərq yoxdur. Yəni bütün insanlarda bu qat 28-30 gündən bir dəyişir. Amma müəyyən zaman keçdikcə, bizim endokrin sistemimiz zəiflədikcə, immun sistemimiz zəiflədikcə, yaşlılığa doğru getdikcə bunun, yəni özəlliklə xanımlar bunu bilsinlər. Bu dəyişkənlik daha da uzanmağa başlayır. Məsələn, 40 gün, 50 gün, hətta 2 ay, 75 günə qədər bu epidermisin bazal qatdan boynuz qişasına gəlmək qatı dəyişirilir və boynuz qişası qatı ölmüş qatdır və bu üst-üstə yığılaraq daha qalınlaşır. Artıq qalınlaşmağa başlayır. Burada biz, məsələn, xanımlarımız gedirlər mexaniki çiskalara. Əslində, orada heç mexaniki təmizlik, üzr istəyirəm, heç mexaniki təmizlik lazım deyil. Ultra səs təmizlikləri var ki, onlar həqiqətən də o ölmüş hüceyrələri ayırırlar və burada, belə deyilir, qatların yenilənməsinə təkan verirlər, kömək edirlər öz dərsinə. Bu qatların çoxalması nəyə görsədir? Məsələn, rəng boğulur. Xanımlarımızda rəngi artıq yaşlandıqca rəngləri biraz boğunaq olur, belə qəşəng olmur rəngləri. Ondan sonra təravətli dərin olmamasına olmur. Bağlıdır. Ondan bəli. Sonra daha belə deyək, üzdə olan qırışlar daha dərin görsənməyə başlayır. Yəni bunlar artıq bu epidermisin boynuz qişasının çoxalıb və gec-gec dəyişilməsinin nəticəsində olur. Mən indi ən maraqlı olan və dermatologiya sözü, derma sözündən gəlib, dəri qatından, əsas dəridən danışmaq istəyirəm. Baxın, dermanın özü iki qat qatdan ibarətdir. Retikulyar və papillar qatdan ibarətdir ki, burada əsasən xanımlarımız diqqətli olsunlar. Burada xüsusilə gialuron turşusu, bizim orqanizmimizdə olan 70% gialuron turşusu sırf bu dəri qatında yerləşir və bu bizə nəyə lazımdır? Yəni bunu bilməlidirlər. Gəlirlər, deyirlər. Yəni mən burdan onların suallarına cavab verirəm. Gialuron turşusu. Gəlin belə bir misal gətirim. Məsələn, bir var üzüm, yeni yetişən bir üzüm. Üzüm. Bir də var kişmiş. Görürsünüz ki, məsələn, üzüm nə qədər təravətli, içi dolu su ilə olur. Amma kişmiş artıq quruyur, qırışlanır, büzüşür. Elə də biz yaşlandıqca həmən o kişmişə dönüşürük. Nəyə görə? Onu da sizə izah edəcəm. Amma yağlı dərili xanımlar daha gec o kişmişə dönüşürlər. Amma quru dərilər daha tez. Onu da izah edəcəm nəyə görə və özlərini qorumağı bilsinlər. Deməli, bizim həmən derma qatımızda gialuron turşusudur və ana hüceyrələrimiz var, fibroblastlar. Hansılar ki, kolagen və elastin yaradır. Və müəyyən zamandan sonra bunların bölünmə vaxtı var. Bölünmə dəfələri var ki, onlar neçə dəfə bölünürlər. Və müəyyən zamanlardan sonra bizim təbii olaraq ki, orqanizmimiz yaşlandıqda bunların bölünməsi daha da zəifləyir. Yəni, fibroblastların bölünüb kolagen, elastin yaratması daha da zəifləməyə başlayır. Biz burada nə edirik? Biz burada artıq kosmetologlarımız biorevitalizasiya adlı bir prosedur var. Biorevitalizasiya nədir? Biorevitalizasiya 10%-dan yuxarı olan tərkibində gialuron turşusu, amin turşular, vitaminlər, polivitaminlər olan preparatlar o biorevitalizasiya adlanır. Və biz bunu nə edirik? Biorevitalizant preparatı xırda iynələrlə, yəni sırf derma qatına aid olan iynələrlə biz derma qatına yeridirik. Nəyə görə? Baxın, quru dərili xanımlarımızda, quru dərilidir xanımımız, quru dərilidir və burada ölmüş qat, bayaq dediyimiz kimi, boynuz qişasından bir yerdə olmalıdır qoruyucu mantiya qatı. Bunun pH balansı 5-də 5 olmalıdır. Amma bizdə, məsələn, amma yağlı xanımlarda o daha yaxşı olur və qoruyur. Quru dərili xanımlarda bu qat çox az olur və burada fotoyaşlanmanı bunu nəzərə almalıdırlar. Bizim xanımlar qoruyucu vasitələri olmadan çıxırlar günəşin altına və belə deyək də istəyirlər bronzlaşsınlar, rəngləri dəyişsin. Amma bu çox zərərlidir. Hətta kişi xaylaqlarına da, uşaqlara da çox zərərlidir. Çünki ultrabənövşəyi şualar dəridə əgər qoruyucu vasitə yoxdursa, həmin derma qatında olan suyu buxarlanma şəklində götürürlər. Yəni götürülür, buxarlanır. Derma qatında olan su buxarlanır. Və burada nə baş verir? Burada təbii ki, həmin üzümün kişmişə dönüşməyi bizdə baş verir. Yəni bu belə. Demək, derma qatında olan bir gialuron turşusunun molekulu özünü hardasa
600-ə qədər su molekulunu yığır saxlayır. Və burada artıq ana hüceyrələrin bölünməsinə çox böyük kömək olur. Ona qəşəy bir şərait yaradır, mühit yaradır ki, bu fibroblastlar bölünsünlər və burada kolagen elastin yaransın. Bizim kosmetoloqlarımız da bax bunu eləyir. Bir revitalizasiyanı dərinin qatına yeridir və bu da gialuron turşusudur. Yəni çatmayan hissəni əlavə edirlər. Söhbət ondan gedir ki, deməli burdan belə nəticəyə gəlmək olar ki, gec yaşlanmaya, yaşlanmanın təzahürlərini dəridə az hiss etmək istəyirsinizsə, mənə görə bütün sağlamlıq nöqteyi nəzərən bütün daxili orqanlarda da belədir. Bol maye qəbul etməlisin. Çünki bu işlərin başında nə durdu? Üzüm kişmiş məsələsi deyildi. Yəni, mayenin hüceyri daxili səviyyəsinin, faizinin azalmasından söhbət getdi. Gəlin, biz Aytən xanımın iş prosesindəki sürətini izləyək, ondan sonra mövzumuza davam edəcəyik. Biz davam edirik və təbii ki, hal-hazırda dəriyə qulluqdan söhbət getmiş oldu və yaşlanmanın təzahürlərini olmasın deyə onunla necə mübarizə aparmaq olar? O haqda Aytən xanımın məsləhətlərini hal-hazırda dinləyirik. 404-1179 telefon nömrəsini zəng edərək siz də aktiv şəkildə qoşula bilərsiniz. Bizim isə təbii ki, Aytən xanımın şərhində bəzi göstərin, bax burada göstəricilər var, şəkillər var, onları istəyirik sizə təqdim edək. Əyani şəkildə şəkillər var, təqdim edək. Buyurun. Məsələn, bu pasientka gəldi, bunun dərisi çox quruydu. Biz mütləq olaraq biorevitalizasiyalardan başladıq, dərini nəmləndirməkdən. Və burada botulotoksin, bu, belə deyək, xanımlarımız gəlirlər, deyirlər ki, mən botoks istəmirəm, botoks mənim üzümü şişirdəcək. Burdan üzümü tuturam və müraciət edirəm. Botulotoksin sırf əzələ boşaldıcıdır. Yəni, əzələni boşaldır və qırışlardan azad edir. O, dolğu deyil. Ona görə xanımlarımız bilməlidir ki, dolğu hialuron turşusunun daha qatı formaları dolğu olur. Hialuron turşusunun, hansı ki bizim dermaqatımızda yerləşir. Amma toksin o artıq sadəcə olaraq miya relaksantı əzələ boşaldıcıdır və əzələni boşaldır. Burada, məsələn, xanıma dodaqlarında biz, dodaqlarda da xüsusi olaraq yaşlandıqca, bizim dodaqlarımız da həmən o kişmiş məsələsi olur və dodaqlarımızı da nəmləndirməliyik təbii olaraq. Bu xanımın biraz irəliyə versəydilər, onu elə görsədərdim. Göz ətrafında qırışlar, baxın, göz ətrafıdır, burun büküş qırışıdır. Yəni, bunlar artıq aradan qaldırıldı, yanaq biraz qalxdı, gözün ətrafında olan qırışlar qalxdı və istər-istəməz xanımın öz baxışı belə dəyişir, gözəlləşir, baxışı belə dəyişir. Daha əvvələ versəydilər. Yəni, bu həmən xanımdır və bu xanımın yenə də dodaqları, xanımın yaşı var müəyyən, məsələn, harca 48 yaşı var və xanımın dodaqlarını işlədim, həqiqətən də çox yaxşı nəticə aldıq. Biraz da qabağa versələr, xanımcı, budur, aval, xüsusilə üz avalı, yəni bizdə qravitasiya gedəndə, yer çəkimlə doğru gedəndə burada üz avalı özünü itirir. Yəni bizim artıq çənəmiz, bizim yaşımızı xüsusilə görsədən boğaz nahiyəsidir. Burada bir dənə yenə də çəkicilər var ki, hansı sırf bizim xanımlarımızın yaşı sırf boğaz nahiyəsindən bilinir. Məsələn, boğazın qırışları biraz daha irəliləyə verə bilsəydilər, mən o, bu xanımın dodaqlarıdır, baxın, yaşlı xanımdır, amma dodaqlar görürsünüz.
görürsünüz. Çox təravətli və gözəl görünür həqiqətən. Amma daha öncə onun dodaq ətrafı kiset qırışları var idi xanımda. Amma baxın, yox. Bu xanım gələndə mənim yanıma müraciət elədi. Yəni, çox sevdiyim patientlərimizdən biridir. Baxın, bunun artıq burada, xüsusilə bunu qeyd eləməliyəm. Xanımlarımızda əgər endokrin sistemdə, məsələn, qadınlıq orqanının endokrin sistemində, belə deyək də, əməliyyat olunursa, yumurtalıqlar götürülürsə, bunu xanımlar xüsusilə bilməlidirlər. Orada artıq yaşlanma daha tez gedir. Çünki bizdə əsas qadınların gözəlliyini qoruyan estrogen hormonlardır və onlar da ən çoxu yumurtalıqlarda istehsal olunur və ona görə bilmək lazımdır ki, ondan sonra yaşlanma daha, proses daha tezləşir. O yaşlanma prosesi və burada yenə də xanımda belə bir problem var idi. Biz burada ancaq bir revitalizasiya ilə işləmişik. Baxın, düzdür, toksin istifadə eləmişik yuxarı nahiyədə qırışlar var idi. Baxın, xanımın avalı, boğazının qırışları daha əvvəlki şəkillərə yönəlsələr orada elə sırf bu xanımın, baxın, boğazının qırışları, yəni həqiqətən də burada nə sapdan, nə cərrahiyə bir şeydən, əməliyyatdan istifadə olmayıb. Sırf bir revitalizasiyadır. Sırf düzgün müalicədir. Və bunun daha bir ildən sonra xanım gəldi, mən o xanımların sualının cavabını verirəm. Bir ildən sonra xanım gəldi, həqiqətən də, yəni effekti çox gözəl də dururdu. Var şəkili, biraz da, bəli, baxın, həmən xanımdır. Görün, yəni, burada sırf bir revitalizasiyadır, yəni dərinin müalicəsi, fibroblastların yenidən kolagen, elastin yaratmağı. Baxın, bu bir ildən sonradır. Bir ildən sonra xanım gəldi və mən bir il öncəki şəkili qoymuşam və bir ildən sonraki şəkili belə bir nəticədir. Burada sonra var konturnoplastika, irəli versələr konturnoplastika. Bu xanım mənim Türkiyədən gələn patientimdir. Hər ildə bir dəfə gəlir və mənə yanıma gəlib öz üzündə müəyyən bir işləm apartdırır. Burada bu xanım gələndə biz elə bir ki, martın 28-dən aprelin 7-sinə qədər vaxtı var idi və bir həftə ərzində bizim aldığımız nəticədir. Burada düzdür, saplardan istifadə olunub, biostimulə olunan saplardan istifadə olunub, yəni sapların da növü var. İnşallah gələn verilişlərimizdə istəsəz gəlib onları açıqlaya bilərik. Burada sırf biostimulə olunan saplardan, yəni bu da elə bir revitalizasiya kimi sırf dermaqatını bərpa eləməyə, yeni kolagen elastin yaranmağa kömək edir və rəngi həqiqətən də açır, qırışları açır. Burada da həmçinin biostimulə olunan saplardan istifadə olunub, botulotoksindən istifadə olunub. Və burada dolğu yoxdur. Yəni, dolğu deyəndə filler deyirik biz. Dolğu yoxdur. Burada sırf sapdır və toksindir. Və baxın, necə nəticə var xanımda bir həftə ərzində. Hətta göyləri də qalıb sapdan sonra o da görünür. Bu həmən xanımdır. Və başqa şəkillər, bu həmən xanımdır, yaxından toksinin istifadəsi, baxın, qırışlar var. Yəni, botulotoksin sadəcə qırışları götürür. Bunu istəyirəm ki, bizim tamaşaçılarımız bilsinlər. Botulotoksin sadəcə qırışları götürür, başqa bir şey eləmir. Nəticə itibarilə dolğu ilə eyni nəticəni verirlərmi görüntü nöqtəyə? Xeyr, dolğunun işi tamamilə başqadır. Dolğu bizdə olan, məsələn, pi paketlərinin axımıdır, yerində yoxdur. Və yaxud da bunu demək istəyirəm ki, bir dənə üzr istəyirəm bu xanımı da deyim, məsələn, xanım çəki artırdı. Bir neçə ay ərzində öz çəkisi diyetdə oldu, çəkisini, üzr istəyirəm, çəkisi azaldı və burada baxın, görürsünüz necə sallanmalar baş verir. Bunu biz iki prosedur bir revitalizasiyaya bu vəziyyətə gətirdik, çıxartdıq. İki, hətta xanıma iki həftədən bir gəlməliydi, hətta bir ayda bir dəfə gəldi, amma ona baxmayaraq çox yaxşı. Yəni, preparat düzgün öz işinə görə seçiləndə, həqiqətən də mükəmməl rezultat, yəni nəticə verir, bəli. Burada yenə də həmən xanımdır, görə bilərsiniz. Burada bu xanımda, baxın, sırf burada dolğu gedib. Artıq burada toksin heç bir şey eləyə bilmir. Düzdür, biz ağız ətrafında toksinlə işləyirik. Amma daha yüngül qırışlarda. Baxırsınız, burada daha dərin... Biz botulotoksinlə istifadə edirik. Bəli, botulotoksinlə istifadə edirik. Baxın, burada daha dərin qırışlar və burada demək olar ki, 15 dəqiqəlik prosedurdur. 15 dəqiqə biz bu nəticəni aldıq.
Yəni xanımdı. Bu həmin xanımdı. Bunun üzündə burada hətta xalları var idi. Onları da götürdü. Yəni plazma penindən onu da götürdü. Özü xahiş eləmişdi. Baxın, biraz preparat qaldı, biraz dodaqlarına nəmlilik verdi və şəkil belə alındı. Xanım çox razı idi. Burada ləkə. İndi bu mövzuda mən danışmaq istəyirəm. Xanımlarımız xüsusilə bunu çox yəni yaddarında saxlasınlar. Xanımlar xahiş edirəm SPF 50 və yaxud da ən aşağısı 25-dən aşağı vurmamış bayıra çıxmayın. Nəyə görə? Çünki bizdə həqiqətən də foto yaşlanmanı biz bilirik ki, günəş faktoru. Günəş çox, yəni belə deyim də, bizim ultrafiolet ultrabənövşəyi şualar çox zərərlidir. Həddən artıq çox zərərlidir. Həm də ki, əgər bizim endokrin problemimiz varsa, bu ləkələrin çoxalmasına daha da böyük nədən olur. Baxın, bu xanımda düzdür. Bizim üzündə səpki də var, ləkə də var. Üç prosedura biz bu xanımın ləkələrini götürdük. Amma burada mən indi hal-hazırda bu pasiyentlə xanım rayondan gəlib müəyyən vaxtdan sonra gedəcək. İnanın ki, mən onun üstündə əsirəm. Nəyə görə? Çünki bilmədən haçansa yenə də günəşə çıxsa ya bir şey olsa, yenə də həmin ləkələr qayıda bilər və mən həqiqətən də amma həqiqətən də bu xanımın qalxanvari vəzində problem var. Amma ona baxmayaraq biz bu ləkələri götürdük və ləkədən qorumaq. Bir də bir şey qeyd eləmək istəyirəm ki, əgər xanımlarımız deyir, məndə ləkəliyə meyillik yoxdur, mən ləkələnmir, yəni mənim dərim ləkələnmir. Ona görə mənə heç ləkədən qorunmaq da lazım deyil. O belə deyil. Çox yanlış fikirdir. Nəyə görə? Biz günəşdən sadəcə ləkəyə görə qorunmuruq. Burada elastoz, foto yaşlanmada elastoz baş verir. Elastoz nə deməkdir? Elastoz həmin bizim gialuron turşumuz olan belə deyək də derma qatımızda olan elastinlər, kolagenlər, elastin hansı ki bizə belə turqarımıza və elastikliyimizə, dərimizin turqarına və elastikliyinə cavabdehdir. Onlar çox gözəl şəkildə düzülürlər. Yəni səliqəli şəkildə düzülürlər və günəş faktoru olanda biz üzümüzü yığıb qırışlandıranda onlar başlayır sıxılmağa və elastoz yaranır. Burada artıq elastoz yaranır. Bu artıq derma qatında olan problemdir. Burada bayaq göstərdiyimiz şəkildə şəkildə orada epidermanın bazal soyunda olan problemdir. Biz onu qarşısına alırıq ləkələnməni. Amma orada artıq derma qatında olan problemdir və burada həqiqətən də bütün xanımlarımız istəyir ləkələnməyə meyilli olsun, istəyir olmasın. Mütləq və mütləq özü də yaxşı qiymətə olan SPF-lərdən istifadə eləsinlər. Burada bizdə artıq xanım demək olar ki, keçən yay işləməmişik, amma ondan əvvəl bir ay, iki ay işlədik və bu son aylarda, yəni bu qış aylarında işləmişik və burada post akne çapıqlardır. Xanımın özü iki uşaq anasıdır və xanımın artıq 35, biz bilirik, müəyyən yaşdan sonra regenerasiya zəifləyir. Xanımlarımızda regenerasiya zəifləyir, hüceyrələrin yenilənməsi zəifləyir. Ona baxmayaraq, bu xanımın 35-36 yaşı var, amma ona baxmayaraq çox gözəl nəticə almışıq. Burada heç bir aparatla kosmetologiya getmir, sırf inyeksiyon kosmetologiyadır və bu dərin çapıqları biz altdan işləyib qaldıraraq, fermentlərdən istifadə edərək bu dərin çapıqların görürsünüz ki, nə qədər üzə gətirmişik. Düzdür, bunu sırf qış aylarında işləmək lazımdır. Müalicədir. Başqa şəkilimiz varmı? Vaxtımız təəssüflər olsun ki, Aytən xanım, vaxtımız məhduddur. Zəhmət olmasa əyləşin. Məhdud zaman çərçivəsindən çıxış edirik əlbəttə ki, biz. Son təxminən bir neçə saniyə bir istəyərdim ki, qarşıdan yay fəsli gəlir. Bəli. Xanımlara ilkin tövsiyələrinizi verəsiniz. Mən xanımlarımıza bunu tövsiyə eləyirəm ki, xüsusilə yağlı, quru dərilər, ümumiyyətlə quru dərili xanımlar ümumiyyətlə yay aylarında sabunlardan, gellərdən qətiyyətlə istifadə eləməsinlər. Ancaq xanımlar köpüklər var, penalar var. Bax, onlardan istifadə edə bilərsiniz. Çünki onlar pH balansı dəridə olan qoruyucu mantiyanı saxlayır. Amma o birisilər qələbili yaradır və qoruyucu mantiya olmur. Daha geniş danışardım, sadəcə vaxtımız yoxdur. Təşəkkür edirəm, doktor, gəldiyiniz üçün. Biz programın birinci hissəsini ayırdığımız zamanı yekunlaşdırdıq. İkinci hissədə görüşmək ümidi ilə bizimlə qalın.